Salam hörmətli tamaşaçılar. Sizinlə mən Vüqar Bəhmənzadəyəm. Amerikan səsinin Faktlar Nədir verilişinin növbəti buraxılışı efirdədir. Я мать. Ведь всё сказано. Какой я военный президент? Mayın 1-də Vice News xəbər agentliyi Rusiya prezidentinin uşaq hüquqları üzrə müvəkkili Maria Lvova-Belovanın ekskluziv müsahibəsini dərc edib. Lvova-Belova yüksək səviyyəli Rus məmuru olmaqla yanaşı, həmçinin Ukraynalı uşaqların deportasiya edildiyi düşərgələri və digər müəssisələri idarə edir. Mart ayında Beynəlxalq Cinayət Məhkəməsi Lvova-Belova və Rusiya prezidenti Vladimir Putinə qarşı Ukraynadan uşaqların oğurlanmasında iştirak etmək iddiası üzrə həbs qərarı çıxardıb. Lvova-Belova isə bu iddiamları rədd etmək üçün müsahibədən istifadə edib. O, məcburi deportasiya iddiamlarını absurd adlandırmaqla yanaşı bildirib ki, Ukraynadan fərqli olaraq biz uşaqlardan siyasi məqsədlər üçün istifadə etmirik. Так эти дети уже в России. Bu uşaqlar artıq Rusiyadadırlar. Onlar Rus bölgələrindən olan, özlərini Rus kimi tanımış uşaqlardır. Biz onları bura gətirmək çoxsuz heç nə etməmişik. Neçə min uşaq bu düşərgələrə valideynləri ilə razılaşdırılarak göndərilib. Hər şey tamamilə könüllü baş verib. Bu isə yanlışdır. İndi isə gəlin görək, faktlar nə deyir? Beynəlxalq Cinayət Məhkəməsi, Ukrayna üzrə Beynəlxalq Tətqiqat Komissiyası, media xəbərləri, akademik qurumlar, hökumət qurumları və həmçinin qeyri-hökumət təşkilatları Moskvanın uşaqları Ukraynadan Rusiyaya və Rusiya tərəfindən işğal olunmuş ərazilərə zorla deportasiya etdiyinə dair sübutlar aşkarlayıb. Ukrayna hökumətinin verdiyi məlumata görə aprelin 23-nə qədər olan müddətdə təxminən 19.393 Ukraynalı uşaq Rusiyaya deportasiya edilib və onlardan yalnız 361-nin Ukraynaya qaytarıldığı bildirilir. Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının mayın 4-də açıqladığı hesabatda bildirilir ki, Rusiya Ukraynalı uşaqların ailələrinə qaytarmağa çalışmaq əvəzinə, övladlarını geri qaytarmaq istəyən ailələr üçün müxtəlif maneələr yaradır. ABŞ Dövlət Departamenti tərəfindən maliyyələşdirilən Amerika Qeyri-Hökumət Təşkilatı Conflict Observatory bu məsələ ilə bağlı bildirir ki, müəyyən edilən 43 Rus düşərgəsi və obyektindən ən az 32-si Ukraynalı uşaqları Rusiya mərkəzçiliyinə yönəlik akademik, mədəni, vətənpərvərlik və hərbi təhsilə məruz qoyan sistematik yenidən təhsil səyləri ilə məşğuldur. Bununla da Faktlar Nədir verilişinin bu dəfəki buraxılışı sona çatır. Növbəti buraxılışında görüşmək ümidi ilə. Hələlik!